İsrail Prezidenti İshak Herzog dövlətimizin başçısına prezident seçkilərində qələbə qazanması münasibətilə təbriklərini çatdırdı. Prezident İlham Əliyev təbrikə görə təşəkkürünü bildirdi və bununla bağlı İshak Herzog'dan rəsmi məktub formasında da təbrik almasını məmnunluqla qeyd etdi. Söhbət zamanı Azərbaycanla İsrail arasında müxtəlif sahələrdə əməkdaşlığa dair fikir mübadiləsi aparıldı, hökumətlərarası komissiyanın fəaliyyəti qeyd olundu, iqtisadi, ticari, mədəni, humanitar əlaqələrə toxunuldu. Həmçinin Azərbaycan Respublikasının İsraildəki səfirliyinin fəaliyyətə başlanmasının iki tərəfli əlaqələrimizin inkişafına təkan verdiyi bildirildi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparıldı.